Əziz dostlar, Bərdə şəhərində yaşayan, Bərdədə isti su deyilən bir ərazi var, Çınqoz deyilən bir ərazi var. Burada yaşayan bu məcburi köçkün dəfələrlə gəlib siyahı almaqlarına baxmayaraq, Bərdədə qaçqınlar üçün ev tikiləndə bəzi qurumlar pulu alıb başqa pul verən şəxslərə satıb. Və bu iki qaçqın, iki məcburi köçkün. Və bu ağır şəraitdə yaşayır. İkisi də xəstədir. Bunlar haqlarını tələb eləmirlər deyənə, bunlar sakit dururlar deyənə, yaşlı adamdırlar deyənə, ona görə belə bir haqsızlığa məruz qalırlar. Bir xəstə oğludur, bir yaşlı anadır. Bax, bu palçıqdan tikilmiş evdə yaşayır məcburi köçkün. Hanı bu neçə milyon qaçqınlara ayrılan pul? On xodun al görüm. Qaçqınlara ayrılan o milyonlar, milyardlar hara gedib? Bu qaçqınlar, iki dənə qaçqının yaşadığı günə bax. Bərdədə dəfələrlə evlər tikilməsinə baxmayaraq, dəfələrin evlər tikilməyinə baxmayaraq. Bu, iki nəfər məcburi köçkünə ev verilməyib. Gör, nə şəraitdə yaşayır. Ev patolog uca uçur. Torpaqdan tikilib bu ev. Uca uçur. Bu da həmin evin sakini. Aynen, 20 neçə ildir burada yaşayıram. Hələ bəli. Qapını açıb gəlib içəri girən olmuyor. Bəs siz siyahıya almadılar bu ev siyahısını? Gördüm, mən Şamın gözü kördüm. Bakı ilə Bərdənin arasını yürümüşəm. Ora pıra. Şam yenə elədi. Elə bu, uçurtam qan içində qalmış. İki dəfə ev tikilir. İş gəlir kapını açır, içinə girən ol. Mən də qaşqına. Atamın orta göbəyinəyim. Nə qalmalıyam, pulda ölməliyəm. Bəli, Ağdam. Heçda dildir. Ağdam qaşqınıdır. Neçə yaşın var? 80 yaşım var. 82 hələ girmişəm. Allah ömür versin. Bax, 82 yaşında yaşlı qadındır. Məcburi köçkündür. 33 dəfə toxuyub. Bərdədə 3 dəfə siyahıya alınıblar və siyahıdan sonra ev tikilməyinə baxmayaraq bu məcburi köçkünlərə ev verilməyib. Nəyə görə? Belə görünür ki, pul alınıb, başqa şəxslərə satılıb, bunların adına tikilən evlər. Danış sən də denən ki, bu mənim iki dəfə siyahıya alınıblar, ev vermirlər, eləmirlər. Bu nə şəraitdir? Gözdən əlildi. İki gözdən əlildi, təzəliklə pensiya kəsilib, bir köməkçi ayrılıb, gəlib elə bir... Həftədə, ayda bunların işini görür, gedir. Belə baxımsız vəziyyətdədir. Bunlara niyə heç olmasa bir otaqlı ev verilməlidir? Bəli. Heç olmasa bir iki otaqlı ev verilməlidir.